تفكرت يوما بمعنى الصديق وأرسلت طرفي بفكر عميق ترى من سيرى. Əksər insanlarda belə bir təəssürat var. Bir insan zahirən yumşaq danışırsa, əxlaqlıdırsa, o insan düz danışır. Xeyr, əsla bu doğru ola bilməz. İnsanın birinci etiqadına baxmaq lazımdır, əqidəsinə baxmaq lazımdır. Danışan kimdir, nəsidir? İnsan yumşaq danışırsa, əxlaqlı danışırsa, gülərüz olursa bu demək deyil ki, o haqq əhlindəndir, onun etiqadı düzgündür. Biz demirik ki, əxlaqsız olmaq lazımdır, biz demirik ki, həyasız olmaq lazımdır. Bəli, həya İslamdandır, ədəb, ərkan. Düşün ki, həya bir meyvədir və o ağacda yetişir. O ağacın özü də imandır, etiqaddır, təməldir. İman olmadan meyvə orada qala bilməz, yetişə bilməz. Əsası yoxdur, təməli yoxdur. İnsanlar belə şeylərə tez aldanır, tez ram olurlar. Əxlaqlıdırsa, bu insan doğru danışır. Gör necə gözəl əxlaqlı danışır. Əxlaqa dəyər vermək lazım deyil. İnsanın birinci etiqadının əməlinə baxmaq lazımdır. Kimdir, nəsidir? Tez aldanmaq lazım deyil. Yəni, Allah Rəsulunun əmisi Əbu Talib çox gözəl əxlaqı vardı, mərd idi, fədakar idi, amma La ilahe illallah kəlməsi demədən öldü. Peyğəmbər sallallahu aleyhi ve sellem onun üçün hətta dua etmək istədi, lakin Allah buyurdu ki, ey Rəsulum, sən sevdiyini doğru yola yönəltmək sənin əlində deyil, lakin Allah istədiyini doğru yola yönəldər. Qəsəs surəsi 56-cı ayətdə buyurulur bu. Demək ki, nəymiş? Əxlaq iman gətirmək deyil. Əxlaq onu qurtarmadı. Çünki bəzən insan əxlaqlı olar, hikmətli danışar. Amma bu da o demək deyil ki, o insan düz danışır. Çünki şeytan da hikmətli və ağıllı idi. O mələklər arasında ibadət edənlərdən idi. Lakin nə oldu? Təkəbbürlü və iman etkisi oldu və lənətə gəldi. Elə bu gündə bir çox şirin sözlü, gözəl davranışlı insanlar var ki, əxlaqsızlıqla deyil, imansızlıqla batırlar. Çünki şeytan da gözəl sözlərlə insanı aldatdı. Amma haqqa tabi olmadı. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, sizdən kim iman gətirmədikcə cənnətə girməz, iman gətirmədikcə və bir-birinizi sevə bilməzsiniz. Əxlaq imanın dərəcəsidir, amma iman olmadan əxlaqın axirətdə dəyəri yoxdur. Əxlaq gözəldir, lakin imanla bəzənməzsə sahibini qurtarmaz. Eyni ilə Əbu Talibi əxlaqla deyil, kəlmə ilə xilas ola bilərdi. La ilahe illallah kəlməsindən. Şeytan isə hikmətlə deyil, itayət və təslimiyyətlə qalib gələ bilərdi. Əqlin ortaya qoymasaydı. İnsan diqqət yetirməlidir bunlara ki, bu şeylər onu saptırmasın, azdırmasın.